Şəhbəliyə amma orada Əmrə mənim yazığım gəlir. Sən niyə getdin düşdün oraya, ay bala? Sən saf uşaq idin. Sən niyə belə oldun? El var, öpürəm. O saqqalın pətləsinə yay. Ölsün onun. Saqqalın pətləsinə yay uşaqlar. Aha, yox idi. Su var ha uşaqlar. İki dəfə atlar düşməli. Yeraza pusu atırlar. Yeraza pusu atırlar. Yerazların dünyada zamanlamasından. 19 min, 19, 10 min xalının qabağdayıq. Tıklamaya baxın, Kənan müəllim. Uşaqlar, 1-2-3 deyək, bir dənə 8 dəfə tıklayan, əlimizi bıraq yanın alnına. Yay, siz mənim alnıma vurun. Yenə miyə, yenə miyə, biz bərabər. Məni qınamayı alışa bilmirəm hələ. Elə şey mi olar, siz mənə... Sağ ol deməlisiniz. Siz mənə deməlisiniz, aynı yan izləyicilər. Siz həmişə var olun ki, Niyaya Babilə dəstək olursunuz. Mister! Aynı yan izləyicilər, siz həmişə var olun ki, mənə belə dəstək olursunuz. Ay, axşamdan demişəm, dünəndən demişəm. Şov, şov, nakaut oldu, nakaut oldu, 4 dəfə. Kənan müəllim, pes etməyin, dana,